Antalya diplomatiya forumunun ikinci günündə əsasən hansı məsələlər müzakirə ediləcək? Bunun üçün Türkiyəyə canlı bağlanırıq. Antalya'dan əməkdaşımız Ramin Hüseynov'dan məlumatlar öyrənəcək. Hər vaxtınız xeyir Ramin, buyurun efirdəsiniz. Salam, hər vaxtınız xeyir olsun. Bəli, Antalya Diplomatik Forumu bugün öz işini davam etdirir və bir çox başlıqlı panel müzakirələr əlbəttə ki, yenidə keçirilir. Müxtəlif mövzulara həsr olunub, enerji təhlükəsizliyi, münaqişəli bölgələrdə qalıcı sülhün təmin edilməsi, aerodinamik, aerokosmik imkanlar, aerokosmik diplomatiya, yeni imkanlar, yeni kəşflər və bu səpkili müxtəlif başlıqlı panel iclaslar, müzakirələr artıq səhər saatlarından işinə başlayıb və qeyd edim ki, bununla yanaşı həm də Antalya Diplomatik Forumunun əsas formatlarından biri olan ikili görüşmələr də davam edir və Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramov da səhər saatlarından ikili görüşmələr keçirir. Bir çox mövqedaşlarıyla görüşlər artıq başlatıb və yerli baxma saat 16:00-da Azərbaycan Xarici İşlər Nazirinin həm yerli, həm xarici media nümayəndələrinin suallarını cavablandıracaq və qeyd edim ki, bu media açıqlamaya, bu basın açıqlamasına həm yerli və həm xarici media nümayəndələri tərəfindən böyük bir diqqət var. Zaman çox böyük zaman kəsimi olmasa da, amma sualların heç də az olmayacağı indidən bəllidir. Və qeyd edim ki, bugün ərzində müxtəlif mövzular içərisində müasir, yüksək mövqeli qadının diplomatiyaya verdiyi töhfələr, problemlərin həllində verdiyi dəstək, müxtəlif yollar haqqında da panel iclas keçiriləcək. Və başlıq da yüksək mövqeli qadın, sülh və əməkdaşlıq olacaq ki, bu panel iclası da diqqət böyükdür. Panel iclasının moderatoru Türkiyə Respublikasının prezidenti Recep Tayyip Erdoğan həyat yoldaşı Erdoğan alacaq. Akşam saatlarında isə ADF və gənclik başlıqlı toplantı keçiriləcək. Bu toplantında diqqət çəkən qonaqlarından biri Türkiyənin böyük media magnatı Acun İlcalıdır. Və bütün bunları toplasaq, onu demək olar ki, ADF artıq dünyanın önəmli diplomatiya platformalarından birinə çevrilib və çox şaxəli təlqin və təsir vasitələrlə günü-gündən də nüfuzunu artırmaqdadır. Və üçüncü Antalya Diplomatik Forum haqqında bir haşiyədə çıxmaq istərdim. İlk dəfə olaraq bu tədbirdə Türk Dövlətləri Təşkilatının artan nüfuzu və təsir vasitələri çox geniş səpkidə müxtəlif platformalarda müzakirə olundu. Hələlik bizdən çatdıracaqlarımız bu qədər. Təşəkkür edirəm Ramin, yenidən əlaqə saxlayacaq sizinlə.